Adım Ləman Rəhmova, 28 yaşım var. 19-20 yaşıma kimi Bakıda böyümüşəm, burada anadan olmuşam. Burada bir təhsil almışam grafik dizayner kimi. Bir də ikinci təhsilimi də Ukraynada, Xarkov şəhərində. Fotoqrafiyayla ümumiyyətlə 8-9 ildir məşğulam. Amma həmişə daha çox hobbi səviyyəsində qalıb, yəni amatör. 2-3 ildir qərar verdim nude keçim. Ağ-qara çəkirəm ancaq, retuş olunmur. Şəkillər hamısı, yəni necə doğulub mənim fotoaparatımda elə də qalır. Nude fotoğraf Bakıda mən nə qədər də soruşmuşam, yalnız məhz nude fotoğraf adlanan bir fotoğraflar yoxdur. Bu bir tərəfdən yaxşıdır. Amma o bir tərəfdən də bu o anlama gəlir ki, demək yoxdursa, konkurent yoxdur, amma yoxdursa bunun da bir səbəbi var. Burada həm mentalitet, həm yenilikləri gec qəbul eləmə məsələsi var. Amma bu demək deyil ki, onlar bu əminliklə demir ki, onlar buna hazır deyirlər. Sadəcə olmadığından xəbərləri olmaya bilər ki, yəni bu da normaldır, bu da bir sənətdir. Azərbaycanda da belə bir şeylər olsun, ya buna normal baxsınlar incə sənət kimi, sadəcə nəsə erotik, pornografik bir şey kimi yox. Çəkilişlər olur, amma yəni o qədər deyil ki, yəni mən deyim ki, ona tamamilə yaşaya bilirəm də. Ondan əlavə də indi Salam Sinemada belə bir proyekt var, dokumental teatr, onunla məşğulam. Ailəm məni elədiyim hər bir şeydə dəstəkləyən birilərdir, yəni belə bir ailədəyik. Mənim mamam mənim səhifəmi açanda, Instagramda səhifə açanda birinci follow eləyənlərdən biri olub.